Şəkidə orta yaşlı qadın ehtiyatsızlıq nəticəsində ağır yanıq xəsarətlər alıb. Rayonun Baltalı kənd sakini 1986-cı il təvəllüdlü, 1986-cı il təvəllüdlü Qəmər Şəhriyar qızı Nəsrullayeva yaşadığı evdə odun sobası yandıran zaman alov onun üzərinə sıçrayıb. Nəticədə ağır xəsarət alan Nəsrullayeva Şəki rayon mərkəzi xəstəxanasına çatdırılıb. Ona üz, boyun və qarın nahiyəsinin 2-ci, 3-cü dərəcəli texniki yanığı xəsarətləri diaqnozu qoyulub. Cərrahiyyə şöbəsinə yerləşdirilən xəstənin vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Od yanığı ilə daxil olmuşdu ağır vəziyyətdə. Təsadüfən qaynar odun üstünə nöyüt tökən zaman alov qalxmış və üz, boyun, qarın döşük qəfəsini yandırmışdı. Xəstəyə ilk yardım edilib. Ağır vəziyyətdən çıxarılıb, şok vəziyyətindən sonraki müayinə müalicə üçün Bakı şəhərinə yanıq mərkəzinə göndərilir.